Göyərti məcbur Yayın olduq günü aldıq. məcbursun. Ancaq onu içəcəyik, göyərti yuyuruq, onu da suyunu aparıb ağaca tökürük. İyun ayı qızmar yay günləri və yüksək temperatur və bu istidə suya daha çox ehtiyacın olduğu bir vaxtda Göçbatan qəsəbəsi 6-cı yaşayış massivində deyilənə görə 10 gündən çoxdur ki, su yoxdur. Vallahi yayda hmişə belə korluq çəkirik də. Bu yay gəldi, biz su problemi var da. Keçən il biraz nisbətən yaxşı idi. Bu il lap pis oldu. Maşından alırıq. Çox bax 50 manata gətirir. Və o 50 manatlı bir maşın su nə qədər gedir? 3 gün 4 gün gedir. Bir tonlu bakda bir gün çəkməyəcək. O su gələn də qabları doldurub, qabı tarzdan nəsə yuyana hepsi qutarır da, qalmıraq. Saat 7-də gəlir, 8-də kimi gəlib qutarır. Yəni gələndə də 2 saat gəldi, bitdi. 2 saat. Və o 2 saatda nə etdin etdinə? Nə elədin o da hə. Daha çox su indi lazımdır bizə yayda. Qışdan çox yaydan, əlbəttə yaydan alır. Qışda neysən ki? O da yoxdur. O da yoxdur. Hal-hazırda valla 10 gündür su yoxdur. Verirlər, necə verirlər? Ümumiyyətlə burada daimi su yoxdur. Hamımız motor qoşdurmuşuq. Aşağı məhəlləyə gəldi, misal üçün aşağı məhəllə doldu. Burada su olmur. Bizə su qalxmır. Qalxıda da 1 saat çəni nə doldurduq, odur. Qış boyu su hər axşam gəlir, doldururuq çəni. Amma hal-hazırda hər yay, 3 ildir hər yay, sırf iyun, iyul ayları dayandırırlar, 10 günlərlə vermirlər. Məhəllənin hamısı maşından su alır. Misal üçün dünən adi 4 dəfə məhəlləyə su maşını gəlib. Elə biri də indi gəldi. Ay oğlum, özünüz bilirsiniz ki, su həyatdır. Susuz nə eləmək mümkündür ki, yayın günü? İsti havadır, hər dəqiqə adam elə ən azından əlini yuyur, yuyunmaq var. Həyətdir, bağdır, bitkidir, əkirik, hamısı susuz qalıb. Həyətdir, vallahi həyətimiz toz basıb, yuya bilmirik. Suya əlimiz gəlmir işlətməyə ki, bugün işlətdik, səhər gəlmədi, bir gün gəlmədi. Neçə illərdir yay olanda biz bu əziyyəti çəkirik burada. Yəni elə də imkanımız yoxdur ki, hər dəfə biz maşından alaq. Ona görə çox xahiş edirik, min dəfələrlə xahiş edirik sizdən, bizə köməklik eləyəsiniz. 6-cı yaşayış massivində vətəndaşlar deyir ki, 10 gün su yoxdur. İstədi bir soruşaq da müvafiq qurumdan, yerli qurumdan ki, Magistraldan gələn xəttlərdə bəli, təzyiqlə bağlı problem var, ona görə çıxmır. təzyiq niyə var? Yəni ki, o kimdən soruşa bilər? O magistraldan da ümumi, onu da İzmir müəllimi yəni danışır onlarla, yəni artırsalar artırırlar. İzmir müəllim kimdir? Baş mühəndis. Ona danışmalıyıq. Burada da İzmir müəllim. Bugün qeyri-işini. Qeyri-iş gündür. Məsələ ilə bağlı gəldi yerli müvafiq quruma, Qaradağ rayon Su Kanal İdarəsinə. Bildirirlər ki, bu gün bayramla əlaqədar qeyri-iş gündür və ona görə də rəhbər şəxslər istirahət edirlər, dincəlirlər. Məsələ ilə bağlı açıqlama vermək mümkün deyil. Amma orada bir əməkdaş isə dedi ki, bu problem xəttdə olan təzyiqlə bağlıdır və təzyiq azdır deyə vətəndaşlar qalıb susuz. Niyə təzyiq azdır? Bu və digər suallarımız cavabsızdır. Çünki müvafiq qurumun rəhbər şəxsləri bu gün bayramla əlaqədar istirahət edirlər, dincəlirlər. İri şəhərlərin Birləşmiş Su Təchizatı Xidmətindən bildirildi ki, hazırda anbarlarda qəbul edilən suyun miqdarını və su təmizləyici qurğuların məhsuldarlığını artırmaq məqsədi ilə texniki işlər davam etdirilir. Bu istiqamətdə görülən işlər çərçivəsində verilən suyun həcmində bir neçə gün öncə tətbiq olunan müvəqqəti azalma sözü gedən əraziyə də təsir göstərib.